Silahlı qüvvələr sıralarından ehtiyata buraxılan gənclərlə Neftçalada görüş keçirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Neftçala rayon şöbəsinin təşkilatçılığı, rayon icra hakimiyyətinin və ictimaiyyət nümayəndələrinin iştirakı ilə keçirilən mərasimdə əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsi ziyarət olunub. Çıxış edənlər ordu sıralarından ehtiyata buraxılan gəncləri vətən qarşısında müqəddəs vəzifələrini uğurla başa çatdırmaları münasibətilə təbrik ediblər. Xidmətin Neftçala rayon şöbəsinin rəisi vəzifəsini müvəqqəti icra edən mayor Tofiq Mehdiyev, Prezident İlham Əliyevin rəhbərliyi altında bütün sahələrdə, o cümlədən hərbi sahədə islahatların müvəffəqiyyətlə həyata keçirildiyini bildirib.